Bəzi çağırışçılar xidmətdən yayınırlar. Bu Ermənistanın müdafiə naziri Suren Papikyanın etirafıdır. Jurnalistlərin ordudakı acınacaq vəziyyətə dair suallarını cavablandırarkən o deyib ki, hərbi xidmətə çağırışa gələnlər arasında ciddi problemlər var. Ordudan yayınma halları artıb. Yanvar ayında özü başnalıq və qəzalar nəticəsində hərbiçilərimiz öldü. Bu xoş olmayan haldır. Lakin bunların həllinə çalışırıq deyə Ermənistan müdafiə naziri ordunun həqiqi vəziyyətini etiraf etməli olub.